Karies'teki seyrimiz. Güzel. Skinli havadı. Karies merkezindeyiz. Gedirik səhər yeməyə, yolumuz inşallah Venesiyadır. Tananin almaqdan sürpəti qorub istifadəli sürpəti gedir. Atildə qaldı. Venesiyaya gəldikdə mütləqdir ki, maşınları saxlayasınız kənarda, o da maşını hərəkət edəmiyiniz kimi. Xüsusi parking yerlər var. Bir gün 45 avrodur. Parking bir gün 45 avro. Bizim biləz. Venesiya demək öz maskaları ilə həmişə tanınır. Venesiya deyəndə həm də yada maskalar düşür. Gəmidə hər qandollardan var, həm də maskalar düşür. Amma sizə bir söz deyim. Baxın, görün burada nə qədər maska var. Əsl renesans kimi maska iki cür olur. İki ədəd. Onlar bir budur. Bu maskanın çumaq xəstəlik yayılanda bunu həkimlər istifadə edirlər. Burunun bu hissəsində, sirkəyə batırılmış əski qoyulurdu bura. Və bunlar bu həmin bu qarğıya oxşuyur. Bu qarğıya oxşayan bir forması. Sirkəyə batırılmış əski qoyulurdu bunun içinə və bu həmin çiriz o əskidən nəfəs alırdı. Bir bu olur, bir də ikinci forması da bu olur. Yəni, əsl Venesans maskası, Venesiya maskası deyəndə bu ikisi nəzərə alınır. Digərləri isə, yəni onun Venesiya bir aidiyyatı yoxdur. Burada ən bahalı maska 333 avro. Ekranı çevirin, əlini çevirin. Evet. Bu dükkan isə çox məşhur dükkandır. Hətta bu filmlər, Tom Cruise, Nicole Kidman olduğu filmdən olan maskalar hamısı bu dükkandan əldə olur. Venesiyada nəqliyyat vasitələrinin hərəkət elədiyi bu kanallar həm də ki, Venesiyanın kanalizasiya sistemləridir. Bütün evlərin, binaların kakaşkaları bu suya axıdırlar. Sıravına gözəldir. Yəni, yayda gəlib biləsəz, istiflan olsun, olsa tullanmıyım da burası. Sən orta sırada buranı təsəvvür edirsən. Yəni, buralarda nə baş verə bilərdi gecə vardı. Və navigator olmasa burada necə gəzə bilərsiniz? Zibirləri yığırlar. Hava olsun. Kandaliyeler zibil görəndə kanalı götürürlər. Görün, bunlar da götürəcəkdir. Respekt, respekt. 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 Maraqlı bir körpüyə qalxırıq. Bu elə belə körpü deyil. Həm özündə kədərli anları qeyd edən bir körpüdür. Qalxaq üstünə deyəcəm nədir məsələ orada. Bəlkə də çoxsu bilir, həyata ki, çoxsu bilmir. Bu körpü, üzərində durduğum körpü, sadə bir körpü deyil. Özündə bir kədərli, qəmli anları əks etdirən bir körpüdür. Buna yəni
Most Zdoha. Yəni dərindən ah çəkilən bir körpü. Yəni baxırsan son kəs bura eləyirsən. Nəyə görə? Çünki bu hissədə türmə var. Bura türmədir. Buradan keçən məhbuslar son kəs bu mostu körpünü qalxanda bu tərəfə azadlıqlarına doğru baxırdılar və dərindən ah çəkirdilər. Edirdilər və yönəlirdilər əks tərəfə, bu türməyə. Bu türmə, çox özəlliyi var bu türmənin. Buradan yalnız bir nəfər qaçırdı. Bir nəfər qaçırdı. Gedək, danışacaq. Türmədən qaçan yeganə şəxs isə, çoxunuz bunu tanıyırsınız, adını eşitmişsiniz, qadınları yoldan çıxardan, eşişət məclisləri ilə məşhur olan bəzi kitabları da var ki, hansı kitablarla da məşhurdur. O cümlədən də qumar həvəskarı olan Kazanova'dır. Kazanova'nı bura Allahsızlıqda iddiam eləyərək, yalandan onu güya qadağan olunmuş ədəbiyyat gəzdirdiyi üçün onu bu türməyə salırlar. Türməyə düşəndən sonra isə burada çox ağır şərtlər olur. Tək olur kamerada, ona yazmaq üçün, oxumaq üçün nasıl bir kitab plan vermirlər, eləmirlər. Ancaq kamera yollaşı da olmur burada. Və qaçış planı hazırlayır Kazanova. Qaçış planına əsasən o nə düşünür? Onun alt mərtəbəsində otaq olur. Qaçış yolu ancaq o otaq üzərindən olur. Kiçik bir dəmir parçası tapır. Öz otağında, yatağın altından başlayır qazmağa. Uşaq Şengidən qaçış filmindəyik kimi. Başlayır onu qazmağa, yavaş-yavaş qazır ki, əlbəttə ki, müəyyən bir zaman keçir müəyyən o qədər qazana kimi. Və bu dönəmdə onun dostları türmə sahibindən xahiş edirlər ki, biz xahiş edir, bizim dostumuzdur, onu bir yaxşı kamera keçirdin, biraz şəraitini yaxşılaşdırın və gəlirlər onun kamerasına ki, biz sən kamerayı dəyişirik biz və o başlayır əsəbləşir ki, mən başqa kamera istəmirəm, bura mən üçün rahatdır, yaxşıdır istəmirəm və onlar yerində görürlər ki, artıq yatağın altında ardı böyük bir dəli açılır və buradan qaçmaq istəyir. Və Kazanova mühafizədə olan insanlara deyir ki, mühafizə deyir ki, əgər siz məni satsanız, mən deyəcəm ki, siz mənə əl biriyiniz. Onlar da qorxurlar, onu satmırlar. Amma ki, onu başqa kameraya yerləşdirirlər və ona nəzarəti 2 qat artırırlar. Başqa kamerada artıq ona 24 saat nəzarət olunur ki, o əlin ağdan qara vurmasın, dırnağı ilə belə divarı qaza bilməsin. Və Kazanova nə edir? Gecələr ondan üst mərtəbədə olan kamera yoldaşıyla, qonşu kamera yoldaşı başı danışmağa və onu yola gətirir ki, ona kömək eləsin buradan qaçmağa. O razılaşır, amma onun əlində hansısa bir alət olmur ki, divarı qaçsın, deşi açsın və s. Və Kazanova düşünür ki, necə etsin ki, ona bu işdə kömək eləsin. Və xırda bir, yenə bir dəmir parçası tapır, qoyur Bibliya kitabın içinə və o kitabı açıb mühafizə baxmasın deyə üzərinə bir boşqab qoyur, için yemək də dolu boşqab qoyur və mühafizəni çağırır, deyir ki, üst mərtəbəmdəki dostuma bu Bibliyanı, müqəddəs Bibliyanı ona apar və birazdakı yemək ona ikram edirəm. Və mühafizə də, onlar da çox suivern olurlar, italyanlar və kitabı tutur və elə formada tutur ki, yeməkdən yağ və yemək parçası dağılmasın kitabın üzərində və kitab üstündə yeməklə birlikdə üst məhbusun yanına, Kazanovanın üst qonşusunun yanına gətirir, o kitabı verir və o kitabın içərisində dəmir parçasını götürür, başlayır qazmağa, aşağı Kazanova tərəfi başlayır qazmağa və müəyyən bir zamandan sonra isə o dəli açılır və Kazanova üst mərtəbəyə dostunun yanına keçir və daha sonra isə binanın damına çıxırlar, binanın damından isə meydana kullanırlar və ilk olan qandolların birinə minib Venesiyadan qaçırlar. Bu belə bir tarixi olub Kazanovanın bu həbsdən qaçışının. Məlim, Namik Məlim. Onları bir sual verim. Buyur, buyurun. Qraf Monte Cristo'dakı qəhrəman Kazanovadır. Yox. Şaoşənkdən qaçışda da orada açar kitabın içində gizlədir. O da oradandır. Yox. Ben ne olacaq? Qaçırdılar da. Ama bir yolla. Sadəcə onun biraz sağın solun bəzirdi amma da. O mühafizədə işləyənlər vaxtında o kitablardan oxusaydılar, bilərdilər ki, bu türmədə olan məhbusların
azadlıq eşki, onları istənilən bir formada əl atmağa, istənilən bir yollara atmağa məcbur edir. Onlar bildirsəydilər, açıb kitabın içində baxardılar, girib kameraların 4 tərəfin, 6 tərəfin yoxlayardılar, yardı deşik var, deşik yoxdur. Belə bir şey. Belə şeylər yedirlər. Spagetti, mori produktla zarlanmışı, üstülisi zarlanmışı, krab zarlanmışı. Ona görə mən məcburam, öyrəşmişəm buna. Hara getdim, acaba bunu mu yedim? Sən də ki, çox maraqlı bir hesab edirəm. Ordu batda belə şey yemiblər axı. Sushi, yarımsız sushi deyəcək. Sushi eləməyəsin, yarımsız qaldı. İşi çıxıb, oğran işi çıxıb getdi. Gözümle gördüğüm yerlerde, bura bir avro mənə verir. Bu eyni şey gözümle görürüm. Eyni şey gözümle görürüm. Ben neyim olmadım? Sonraki ayda sigara çekerim, onu görürüm. Gördüğünüz gibi burada da nəzir qutuları işləyir. Burada da nəzir qutuları var. Koyursun bura. Nəzir qutuları. Kullanırsınız. Ben size yadigar coin verir. Güzel de size. Benimdi. Mikrofon daha zarlı bence. Ha?